Dekabrın 3-də Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva Heydər Əliyev Fondunun təşəbbüsü ilə Tərtər şəhərində inşa edilən 100 yerlik körpələr evi uşaq bağçasının açılışında iştirak ediblər. 2 mərtəbəli binada ümummilli lider Heydər Əliyevin və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin həyat və fəaliyyətini əks etdirən fotolardan ibarət guşələr var. Burada 4 oyun otağı və 4 yataq otağı var. Binada mətbəx, tibb otağı, aksalı, metodist, kompüter və digər texniki otaqlar yaradılıb. Burada uşaqların istirahəti və əyləncəsi üçün yaradılan hər tərəfli şərait, balacaların ilk yaşlarından intellektual, fiziki və əqli inkişafı, onların istedad və qabiliyyətlərinin üzə çıxarılması, sağlamlıqlarının qorunması, insanlarla ünsiyyətin qurulması məsələlərində də mühüm rol oynayacaq.